Sabahınız xeyir olsun, hörmətli izləyicilər. Noyabr ayının 20-sində Ordubad rayonunun Nəsirbaz kəndindən, Nəsirbaz çayı sahilindən sizləri salamlayıram. Havanın hərarəti aşağı düşsə də hələ çayın kənarlarında buzlaşma getməyib. Baxmayaraq ki, Nəsirbaz çayı öz suların gəmi qayadan, onun ətrafındakı bulaqlardan alır. Hələ ki, havalar istisna edə bilər. Çayın kənarında Yemşan kolu var, üstü də dolu. Bu il tam ili idi, yıxsam bəlkə 100 tonlarına meyvəsi var Kəvşəndə. Nəsirbaz çayı axıb-axıb Kilan çayına qovuşur, o da Araza. Biz həsrəti Bərgüşat çayının suyuna, Həkəriyə, bu sular Arazda, Kürdə, Xəzərdə olsa da qovuşurlar. Gönlüm istəyərdi ki, indi o çayların kənarında olub. İsmət olsa, gələni o torpaqlara gedib həsrətimizi azaltmalıyıq. Həsrətə son qoymalıyıq. Çayım hissəsindən çoxlu videolar çəkmişəm hər fəsildə, yazda, yayda, payız qışda bu videoda onlardan biri olsun. Başqa bir Yemşan ağacı da, kolu da var burada. Basın bölgəsinin insanları halus deyirlər buna. Bəlkə də ən doğrusu elə odur, çünki o biri Yemşanlara heç oxşamır. Şaxta da vurub, tam yeməlidir. Elələr var ki, iyir olur, bəziləri cır olur. Anda hamısı dadlıdır. Hava aydındır, bugün günəş çıxacaq. Bu dəfəki qar dalğası gəldi, ancaq çox yağmadı. İkinci dalğa yəqin ki, 15 gündən sonra gələr. Həmişəli olur. Qarı şiddətli yağmadısa, 15 gün gözləyirik. Yayda da bir dəfə yağır, yenə 15 gündən sonra hava qarışır. Sağ olun, hörmətli izləyicilər. Könlüm istəyərdi ki, uzun-uzadı videolar çəkim. Ətrafdan gözəl görüntülər alın, vaxtı az qalır, saat 8:25, həm də keçən videolarımda qeyd eləmişdim, internet də zəifdir. Hələlik qısa videolarla yetişdirək, internet güclənəndən sonra geniş videolarla sizlərlə birlikdə olaraq. Sağ olun, salamat qalın.